Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənir. Bu barədə RTV-yə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Qeyd edilib ki, günün birinci yarısında havanın arabir tutulacağı, yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəzlənəcək. Havanın temperaturu gecə 20-24 dərəcə, gündüz 26-30 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənir. Əsasən dağlıq və dağətəyi rayonlarda qısa müddətli leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər arabir duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 19-23 dərəcə isti, gündüz 27-32 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə, gündüz 13-17 dərəcə isti olacaq.